Siz inanın, müharibə başlayandan ta aldım bayraq sandalına kimi. Mən gündə elə bilirdim 40 dəfə gedib ora Qarabağa dəyib qayıdırdım. Ürəyimdə. Ürəyimdə. Ha, heç bir zaman girib o evdə oturmurdum. Dərdimi bölüşməyə bir adam gəzirdim ki, görüm onlar mənə dəyir. Görüm mənə dəyəcəklər Qarabağa aldı. Sədiqə İbrahimovanın oğlu Cəmal İbrahimov 1-ci Qarabağ savaşında şəhidlik məqamına yüksəlib. Ordumuz zəfər qazandıqdan sonra şəhidlər xiyabanında uyuyan oğlunun mənzarı başına gələn şəhid anası gözünüz aydın oğul, qanınız yerdə qalmadı deyərək göz aydınlığı verib. Ana oğlunun şəhid olmamışdan öncə etdiyi arzularını reallaşdırmağın vaxtının çatdığını bildirir. Xocavəndin Əmralılar kəndinə gedərək oğlunun şəhid olduğu torpağı öpmək, həm də Cəmalın ona haqqında danışdığı həmin armud ağacını görmək istəyir. Mama dedi ki, mama, axırıncı səfər. Dedim, mama, orada bir armud ağacı var. Allah qoysa, Qarabağ alınan kimi sənə aparacam onun dibinə. Orada oturacaq. Dedim, ay bala, sən Allah bala, qayıt gəl öyümüzə. Dedim, mama, heç bir zaman Qarabağ alınmamış qayıtmayacaq. Mən həqiqətən də anamla qürur duyuram. Bir şəhid itirmiş bir ana kimi onun bu qədər möhkəm dayanmağını, səbirli və təmkinli olaraq bir zəfəri gözləməsi onun qarşısında baş əyir. İndi Cəmal İbrahimov qəlblərdə yaşayır. Artıq anasının da ürəyi rahatlıq tapıb. Getdilər. Bax, həmən bu şəkildə gedəndə çəkdirib getmişdi bizim də Cahangirdə. Hə, getdi, 2 gün vuruşdu. 2 gündən sonra bizə xəbər gəldi ki, Bəli, Cəmal şəhid olub. Azərbaycanın müzəffər ordusu qələbə çaldığına görə bir günlərim mən Cəmal qardaşımızın, rəhmətli Cəmal qardaşımızın qanı bu gün yerdə qalmadığına görə çox sevinirəm. İndi tək Cəmal deyil, onunla birlikdə vətən üçün canını fəda edən hər bir qəhrəmanımızın ruhu şaddır. Daşqın Abdullayev, Elşən Əhmədov, Nərmin İbrahimova, Ağcabədi.